Mən Vahidova Ayşə Rəhman qızım. Azərbaycan Dövlət Mədəni İnstitutu Universitetinin 2-ci kurs magistral tələbəsiyəm. İxtisasım arxiv işi və arxivşünaslıqdır. Şar konferansına verdiyim məqalələrdən biri qəbul olmuşdur. Həmin məqaləm Şuşadan keçən kinolent adlanır. Bu məqalədə daha çox bizim torpaqlarımız olan Şuşada qədim dövrlərdə çəkilən kinolarımız haqqında qısa məlumatlar vermişəm. Ən çox da həmin filmlərdən ən maraqlısı olan Gilan qızı haqqında daha geniş məlumatlara toxunmuşam. Ümumiyyətlə 20-ci əsrin əvvəllərində istər Qarabağda, istərsə də Şuşada müxtəlif mövzuda dəyərli kinolar lentə alınmışdı. Həmin filmlərin bir qismi xronik sənədli və elmi kütləvi kadrlar şəklində çəkilmişdir. Məsəl üçün, biz belə filmlərə Bülbülü, Qarabağa Səyahət, Dağlıq Qarabağda, Şövkətin Mahnıları, Üzeyir Ömrü, Natıvan və başqalarını misal göstərə bilərik. Eləcə də mənim məqaləmdə daha çox toxunduğum Gilan qızı filmini. Bu kinolar haqqında ətraflı məlumatlar demək olar ki, qısa şəkildə olsa da bir çox kinolarla bağlı araşdırma edən şəxslər tərəfindən qeydə alınmışdı, araşdırılmışdı. Eləcə də Gilan qızı filmi. Gilan qızı filmi Azərbaycanın mədəniyyət paytaxtına Şuşada ilk ekranlaşdırılan tamiddaşlı səssiz film hesab olunur. Bu film 1928-ci ildə rejissor Leo Moore tərəfindən çəkilmişdir. Əslində film ağ-qara fonlarda çəkilmişdir və səssiz, eləcə də titrlar vasitəsilə ortaya çıxarılan bir filmdir. Sadəcə olaraq film ərsiyə gətirilən zaman titrların, demək olar ki, hamısı rus dilində istifadə olunur. Titrlar rusçadır və bəzi epizodlarda titrlar orada səsləri demək olar ki, üst-üstə düşmür. Gilan qızı filmi yazıçı Sliozkinin Tuncay romanlı motivlər əsasında çəkilmişdi və film 1920-ci ildə İranda baş vermiş Milli Azadlıq Hərəkatından eləcə də Şah və İngiliz qoşunlarının təzyiqi altında sukuta uğradılan Gilan faciəsindən bəhs edir. Əsas rollarda Sidqi Ruhullah, Makuxina, Səfərov, Kirmanşahlı, Quliyev və başqaları yer almışlar. Filmin operatoru isə prolog olmuşdur. Eləcə də rejissor asistenti kimi Azərbaycanlılarda Mikhail Mikhailov iştirak etmişdir. Filmin sonraki gedişatında Gilanın partizan dəstələri Şah və İngiliz qoşunlarına qarşı vuruşub qalib gəlsələr də yeni yaradılan hökumətin onların manafəyinə uyğun hərəkət etmədiyini gördükdən sonra xana qarşı çıxırlar və qısa müddət ərzində İngiliz və Şah qoşunları həmin bu qarşılıqlardan istifadə edərək Gilan Respublikasını qar içində boğurlar. Filmin ana xətti tarixi mövzusu üzərində qurulmasına baxmayaraq, ssenaridə müəyyən çaşmazlıqların olduğu nəzərə çarpır. Bəzi kinoşünaslar bu filmin bir sıra məqamlarına toxunaraq aydınlıq gətirmişlər. Eləcə də Sadıqov, kinoşünaslardan olan Sadıqov belə qeyd edir ki, romanı oxumayan və yaxud da dövrün hadisələrə tanış olmayan hər hansı bir şəxslər filmdə olan fikir və obrazları yaxşı başa düşə bilməzlər. Çünki ilk növbədə film səssizdir və filmdə yer alan episodlarda danışılmır və bayaq dediyim kimi titrlar səhnələrlə uzlaşmırlar və bəzi tarixi hadisələrə filmdə təhriflər olmuşdur. Bir sözlə desə, inqilabın gedişatını lazımi dərəcədə kinematografik səviyyəyə çatdırıla bilinməmişdir. Filmdə yer alan əsas aktyorlardan biri Sidqi Ruhullah olmuşdur. Burada Hacı Zəkidar rolu ilə tanınmışdır. Əslində Sidqi Ruhullah 20-ci əsrin əvvəllərində çox tanınmış aktyorlardan biri olmuşdur və bu aktyorluq həyatına da məhz ilk qadın rolunu oynayaraq başlamışdır. Çünki həmin dövrdə qadın aktrisalar demək olar ki, yox idi və teatrlarda çatışmırdı. O da Adı Var Özü Yox komediyasında Tilli xanım rolunda çıxış etmişdi.
Eləcə də biz aktyoru Bəxtiyar Cavan, Hacı Qara, Nadir Şah və digər filmlərdə də görə bilərik. Bundan başqa Lətif Səfərov Gülgür obrazı ilə filmdə xüsusi yer almışdır. O Şuşada elə doğulub böyümüşdür. Öz xatirələrindən danışır ki, Şuşaya gələn həmin bu filmin ekspedisiyası onu yəni Şuşaya gələn onu görürlər, bir növ onu kəşf edirlər və bundan sonra onu çəkilməyə dəvət edirlər. Hətta o qeyd edir ki, yüzlərlə seçilən uşağın içərisində məhz Lətif Səfərova üstünlük vermişlər və daha sonra müəyyən bir müddət sonra Mikhaylov Lətifi filmə dəvət etdikdən sonra əsərin adını dəyişib məhz Lətif qoymaq istəyirdi. Lakin bu baş verməmişdi. Bundan sonra Lətif Səfərov özü də bir çox filmlərdə yer almışdır. Hətta bir müddət rejissor köməkçisi kimi də fəaliyyət göstərmişdir. Daha sonra Moskvaya üz tutmuş və orada aktyorluq sənətinə yiyələnmiş və orada da müəyyən təhsil almışdır. Biz qadın obrazlarına da toxunsaq, qadın obrazlarından mütləq Makuxinanın adını çəkə bilərik. Çünki o burada Səkinə rolu ilə bir növ baş rol hesab olunurdu. Lakin baş rol olmasına baxmayaraq, Səkinə rolu süjet xəttindən kənarda qalmışdı və bir növ baş verən hadisələrə münasibəti tamamilə naməlum olmuşdur. Amma halbuki filmin adından da göründüyü kimi burada qadınların Milad Özak hərəkatında iştirakı daha çox qabardılmalı olan hadisələrdən biri idi. Təəssüflər olsun ki, həmin bu xanım haqqında çox məlumat yoxdur. Sadəcə Yılan Qızı filmindən sonra biz onu Vulkan Üzərində Ev tam metrajlı bədii filmində də görə bilərik. Sadəcə iki film, Yılan Qızı və adını çəkdiyimiz bu filmlə yadda qalmışdır. Digər filmlərdə yer almamışdır. Onu da qeyd etmək lazımdır ki, sonda film Tunç Ay romanının motivləri əsasında çəkilsə də Seyid Hüseyinin Eyni adlı hekayəsinə uyğun olaraq adlandırılmışdır. Çünki çəkilişlər aparıldığı zaman hekayənin qələmə alındığı, hekayə həmin illərdə də qələmə alındığına görə bir növ insanlar tərəfindən bu ad daha çox tanınmışdır və sevilmişdir. Məhz bu səbəblərə görə də Mor film üçün bu adın daha qənaətbəxş olduğunu vurğulamışdır. Amma bəzi mütəxəssislərin fikirlərinə görə hər iki əsər, istər Tuncay romanı, istərsə də Seyid Hüseyinin Gilan Qızı romanı demək olar ki, eyni motivlər və eyni mövzular üzərində olmuşdur və yəni Gilan Respublikasının dağıdılmasından bəhs edirdi. Ona görə də ad qarışıqlıqlıq yaratmırdı. Sonda onu deyək ki, Şuşada həqiqətən də dəyərli filmlərimiz var və onlardan çoxsu Şuşanın səfalı təbiətindən, orada baş verən hadisələrdən, insanların həyatlarından götürülmüşdü. Amma bununla bağlı Üzeyir Ömrü və yaxud da Natxalan filmlərini çəkə bilərik ki, onlar məhz həmin o şəxslərin orada yaşadıkları dövrü bir növ təsəvvür edirdi. Onların çəkdikləri bir ömür yolunu bir növ göstərirdi və bayaq da qeyd etdiyimiz kimi bəzi lentlər isə daha çox Şuşanın təbiəti haqqında və yaxud da təsərrüfatı haqqında olduğuna görə onlar da dəyərli hesab olunur.